Qardaş soruşur ki, qadın evləndikdə, kəbin vaxtıda, kəbin şərtini qoyur ki, qoya bilər ki, nə qədər ki mən sağam, ikinci dəfə evlənməyəcəksin. Öləndən sonra da özün bilərsin, amma sağam, evlənməyə icazı yoxdur. Başa düşdüm, burada fuqaha, fəqihlər bu məsələni bəhs ediblər, hansı mövzu üzərində, yəni hansı mövzu altında izdivac vaxtı kəbin vaxtı baş verən şərtlər hansı şərtlər olar, hansı şərtlər olmaz, bir neçə şərt var orada. Məsələn, İmam İbn Qudamə rahimehullah deyir ki, o şərtlər ki izdivac vaxtı, kəbin vaxtı. O şərt qayıdır, faydası qayıdır qıza. Xeyri qıza dəyir, qadına. Qadın o şərtdən faydalanır. Xeyri özünədir, mənfəəti. Deyir, o şərtlərə deyir, vəfalı olmaq lazımdır, deyir. O şərtlərə, məsələn, qadın deyir ki, evlənirəm sənlə, mən istəmirsən, o şərtlə ki, səfərə getməyəcəksən, ölkəni tərk eləməyəcəksən. Bu fayda hara qayıdır? Qadının özünə. Yəni o xeyir, marağı, marağı özünədir. O şərtlərdə ki, maraq özünədir, xeyri özünədir. Məsələn, biri də İbn Qudamə rahimehullah bunu misal çəkir. Deyir ki, bax, mənim üstümə heç kim almayacaqsan. Evlənirəm sənlə, yəni bu da özünə daxı. Xeyri faydası özünədir. Deyir ki, bu şərtlərə deyir, vəfalı çıxmaq lazımdır, deyir. Yəni, birdən, əgər kişi şərtini, həmin o şərti, pozarsa, onda kəbin batil olmur, amma qadının ixtiyarı olur ki, kəbini ləğv eləsin. Yəni, biri var, kəbin avtomatik batil olur, bu olmur yəni. Kəbin səhih idi. Lakin ixtiyar keçir qıza. Qadının üzərinə. Çünki bunun şərti də axı. Həm haqq sahibi olur. Yəni bunun şərti olduğu üçün mən şərtim idi, evlilik vaxtı. Sən bu şərti dağıtdın. Şərti dağıtdın deyə artıq sənə nə baş verir? Mən kəbini istəsəm ləğv eləyirəm. İstəsəm də amma səninlə yaşayıram, saxlayıram. Yəni ixtiyar verilir sənə. Bunu axı bir qrup alimlər deyiblər ki, belə şərt icazəlidir, heç bir problem yoxdur yəni. Burada elə bir fəsx deyirlər, ləğv. Kəbin ləğv edilə bilir qadının ixtiyarı ilə. Mən səninlə yaşamaq istəmirəm daha kəbini, şərtimi pozdun deyə mən kəbini iptal edirəm. O halda ki, kişi razılıq vermişdi də. O halda ki, izdivac vaxtı bu şərtdən evlənib. Kişi ona razılıq verib. Hə, razılıq verib şərti özü. Bunu bir qrup alimlər deyiblər bu cür. Və bu, Həmbəli məzhəbinin görüşüdür. İmam Əhməd Rahimehullah bunu deyir və Şeyxülislam İbn Teymiyyə bu görüşü tərcih edib. Ki, belə şərt icazəlidir. Belə şərtlər icazəlidir. Həmçin üstümə sual yadda saxlıq verərsən inşallah qardaşım. Mənim üstümə almayacaqsan, bu da onlardandır. Evlənməyəcəksən. Bu rəvayət edilib Omar ibn Xəttabdan, Səd ibn Əbi Vaqqasdan bu görüş. Hə, Omar ibn Əbüləzizdən, İmam Əvzəidən və bir çoxlarından. Demək olar ki, çoxluq bunu deyir. Bu şərt icazəlidir. Bir qrup alimlər də, xüsusən Şafi məzhəbi, deyiblər ki, qardaşım, bu şərt batildir. Qadın Allahın haqqı üzərinə şərt qoya bilməz. Məsələn, evlənməyəcəksən. Evlənmək Allah icazə verib də. Yəni, bu icazəlidir, bu sən, burada ixtiyarın yoxdur. Allahın haqqı olan şeylərdə sən onun üzərinə şərt qoymağın, bağlamağın, sənin haqqın yoxdur, sənin icazəli deyil. Ona görə istənilən şərti qoy, dağılır o şərt, avtomatik. Haqqa yaxın olur bu, deyir. Hə, iptal olur, deyir. Yəni, sən elədin şərt, amma salimur o şərt. Deyiblə, o şərtlər ki, Allahın haqqına aiddir. Evlənmək kimin haqqıdır ki? Yəni, evlənmək mənə kim verib icazı, haqq verib? Allah haqq verib də. Hə? Sən neynirsən ki, o şərt? O şərt ki, buna ziddir, o şərt iptaldır, deyir. İmam Zuhri
Rahimahullah bu görüşü deyir. Sufyan Es-Sauri bu görüşün üzerindedir. Şafii mezhebi xüsusən bu görüşün üzerindedir. Ve bir çox alimlerden, böyük imamlardan nəql edilib ki, onlar hamısı batildir, kızın ixtiyarı yoxdur yani. Kadının ixtiyarı yoxdur ki, sənə belə şərt qoysun ki, evlənməyəcəksən. Aydın daxı. Yani her bir halda iki tərəf var. Şərt qoymağa ixtiyarı var, şərt qoymağa ixtiyarı yoxdur. Bunun her görüşün öz dəlilləri var. Lakin Allahu alem, haqqa daha yaxın olan görüş, qəlb hansı ki buna isinişir, meyl edir hansına ki burada qadının haqqı yoxdur yani. Bu şərt. İkinci rəy, əhsən. İmam Şafin tercih etdiyir. Şafin məzhəbində güclü olan rəydir. Və İmam Zuhri və digərlər, Sufyan Əs-Səuri və başqa Qatadə rahimahullah, bir çoxlar yani deyiblər. Allahu alem, indi o, ola bilər kimsə hansı görüş tercih edər, qəlbə isinişən, yaxın olan, hansı ki adam hiss eləyir bunu ki, ikinci rəy haqqı daha yaxındır. Yəni, qadının haqqı yoxdur ki, evlənən vaxtı belə şərt təyin eləsin. Evet. Və Allah daha doğrusunu bilir, yəni bu ikinci görüş inşallah, inşallah haqqı daha yaxındır. Yəni, belə.